Eradan əvvəl 5-ci əsrin sonunda yüksək klassik dövr adlandırdığımız qısa bir dövrün sonunda Afinada dəfn heykəltəraşlığının yenidən canlanması baş verdi. Hazırda Afinadakı Milli Arxeologiya Muzeyində qəbir işarələri ilə dolu bir otaqda dayanmışıq. Onların əksəriyyəti tarixçilərimizin stela və ya reliyev heykəlləri ilə bəzədilmiş dik lövhələr adlandırdıqları formadadır. Onlar müasir dünyada tanıdığımız məzar daşından çox da fərqli değillər. Tamamilə elədir. Maraqlıdır ki, yüksək klassik dövrdə bu tipli abidələrin yoxa çıxmasını və daha sonra yenidən peyda olmasını görə bilərik. Yüksək klassik dövrdə usta heykəltaraşlar əsasən Partenon və Akropol kimi binaların heykəltaraşlıq proqramı üzərində işləyiblər. Ancaq daha sonra şəxsi heykəltaraşlığın yenidən ortaya çıxmağa başladığını görürük. Yəni bunlar dövlətin heykəl proqramının bir parçası değillər. Klassik dövrdən əvvəlki arxai dövrdə elit Yunan ailələri tərəfindən dəfin mərasimləri üçün Kore və Koros adlı kişi və qadın fiqurları qurulurdu. Ancaq Afinadakı demokratiya dövründə prioritet varlı ailələr deyil, dövlət idi. Siz bu dirçəlişi xüsusilə Afinə şəhər qapılarının kənarındakı qəbristanlıqlarda görə bilərsiniz. Hegesonun qəbrisi ilə adlanan bu xüsusi heykəl də məhz burada tapılıb Hegeso qulluqçusu tərəfindən ona hədiyyə edilən zinət əşyaları qutusunu açaraq, artıq orada olmayan, lakin bir vaxtlar boya ilə təsvir edilmiş boyunbağıya baxarkən göstərilən qadındır. Oturduğu stulun təsviri olduqca dəqiqdir. Unutmayın ki, qadınların qorxusu ev idi. Qadınların afina vətəndaşı olmasına icazə verilmirdi. Hegeso məişət mühitində göstərilir. Biz hər iki tərəfdə suvaqları və yuxarıda Proskenosun qızı Hegeso yazısına görə bilərik. Qədim Yunan mədəniyyətində qadınların həyatı məhdudlaşdırılmışdı. Həyatları münasibətli olduqları kişilərə əsasən müəyyən edilirdi. Burada öncə ataları, sonra isə həyat yoldaşları ilə olan münasibət nəzərdə tutulur. Mənim fikrimcə, burdakı ən yaxşı şey ənənəyə göstərilən hörmətdir. Bu Partenon heykəl təraşlığında gördüyümüz yüksək klassika ənənəsinə çox uyğundur. Oyma növü də Partenon frizindəki gördüyümüz oyma növünə çox bənzəyir. Paltar bədəni tamamilə bürümüş şəkildə göstərilir. Eyni zamanda parçanın çox gözəl qvırımları meydana gəlib. İki qolu arasında, qarnının ətrafında və sinəsində yığılan parçalar heykəl təraşlığın gözəl keçidləridir. Onun ayağı da bir ayaqlığın üzərindədir. Yəni qadının heç bir yeri yerə toxunmur. Biz onun ayağının qısaldılmış və sandal geyinmiş gözəl təsvirini görürük. Çiyinin sağ tərəfinə düşən zərif örtüyə və ayaqlarının ətrafındakı parçaların stolun digər tərəfinə necə düşdüyünə baxın. Belindəki parça isə stolun kənarına düşüb Sahə dar olsa da, bədəninin bütün genişliyini anlamaq mümkündür. Buna görə də deyə bilərik ki, bu əsil canlı oymadı. Bu qəbir stelası təntənəli əhval-ruhiyə tamamilə uyğun gələn sakit bir görüntüdədir.